Azərbaycan Respublikasının dəniz sərhədlərinin etibari mühafizəsinin təmin edilməsi, Xəzər dənizində rejim qaydalarına nəzarətin gücləndirilməsi, qaçaqmalçılıq və qanunsuz fəaliyyətə qarşı mübarizə tədbirləri davam etdirilir. Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin bölmələri və dövlət sərhədinin mühafizəsi tapşırığını yerinə yetirən sərhəd gəmlərinin qarşılıqlı fəaliyyət nəticəsində külli miqdarda narkotik vasitənin Azərbaycan Respublikası ərazisinə keçirilməsinin qarşısı alınmışdı. Həyata keçirilmiş kompleks əməliyyat axtarış tədbirləri nəticəsində Açmaz rayonunun Niyazabad kəndində yerləşən sahil nəzarəti bölməsinin xidmət ərazisində ümumi çəkisi 205 kg, 135 gram müxtəlif çeşidli narkotik vasitə və 13110 ədəd narkotik tərkibli metadon M40-ə aşkar edilərə götürülmüşdü. Narkotik vasitələrin ölkə ərazisinə gətirilməsində şübhəli bilinən 3 nəfər Azərbaycan Respublikası vətəndaşı sahil boyu ərazidə saxlanılmışdı. Vaxt üzrə əməliyyat istintaq tədbirləri davam etdirilir.